Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Hörmətli izleyiciler, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Ayağa qalxın insanlar. Nikol Paşinyanı Moskvaya getməyi qoymayın. Nikol 11 yanvarda Ermənistanı tərk etməməlidir. Publika Ermənistan Kivinə istinadla xəbər verir ki, bunu Ermənistanın keçmiş baş naziri Hrant Baqratyan deyib. Keçmiş baş nazir əlavə edib ki, 11 yanvarda Nikol Paşinyan Moskvada erməni yaşayış yerlərinin Azərbaycana təhvil verilməsini davam etdirərək yeni bir müqavilə imzalayacaq. Həmin müqavilədə Azərbaycan hərbçilərinin Mehridən Naxçıvana gedən nəqliyyat marşrutuna nəzarət edəcəyi də nəzərdə tutulur. Ermənistanın ən böyük yalancısı Nikol Paşinyan Moskva səfərinin əsas məqsədini əsirlərin qaytarılması ilə əlaqələndirdi. Bu ağ yalandır. Ayağa durun, deyin ki, bəsdir, sən nə edirsən? Nikol 11 yanvarda Ermənistanı tərk edə bilməməlidir. Əgər o Moskvaya gedərsə, oradan yeni biabırçılıqlarla qayıdacaq. Həyatda çox çətinlikləri olsa da, heç biri onu qüvvədən sala bilməyib. Əksinə o, əzmi ilə daha da dik durub həyatla üz-üzə. Söhbət vətən müharibəsi vaxtı canından keçən qəhrəmanımız Hatəmxan Məti oğlu Quliyevdən gedir. Əsən Cəbrayıl rayonundan olan Hatəmxan Quliyev 24 mart 1990-cı ildə Sumqayıt şəhərində dünyaya gəlib. Sumqayıt şəhərində 4 nömrəli məktəbi 9-cu sinfə qədər oxuyub. 2005-ci ildə sənədlərini Naxçıvanski adına hərbi liseyə verib. 2008-ci ildə oranı bitirərək Ali Hərbi Məktəbə daxil olub. 2012-ci ildə oranı bitirib. Bir il təlim tədris mərkəzində oxuyub. Mərkəzdə təhsilini bitirdikdən sonra təyinatını əvvəl Acakənddəki, daha sonra isə Mingəçevirdəki saylı hərbi hissəyə alıb. 2019-cu ildən isə xidmətini Tərtər rayonunda yerləşən saylı hərbi hissədə davam etdirib. Vətən müharibəsindən əvvəl aprel döyüşlərində də iştirak edib. Hatəmxan Quliyev Azərbaycan Silahlı Qüvvələrinin sırasında kapitan rütbəsi ilə taborun qərargah rəisi olub. Onun haqqında Yeni Avazkama həyat yoldaşı Aytac Quliyeva danışıb. Hatəmxan kiçik yaşlardan çox çətinliklərlə üzləşib. Bir yaşında atasını itirib. Anası onu min bir əziyyətlə böyüdüb, boya başa çatdırıb. Daha sonra anası ilə qardaşını da avtomobil qəzasında itirib. Amma buna baxmayaraq təhsilini uğurla başa vurub. 2018-ci ilin 23 dekabrında ailə həyatı qurdu. Hatəmxan gözəl insan, sakit, səbirli, sadiq, diqqətçil biri idi. İşi barədə məlumat verməyi sevməzdi, amma arada torpaqlarımızın işğal altında olmasından danışırdı. Çox məyus olurdu. Vətənpərvər insan idi. İnsanı nigaran qoymağı sevməzdi. Dünya dağılsaydı da deyərdi hər şey yaxşıdır. Şəhid zabitimizin həyat yoldaşı onun harada döyüşdüyü və necə şəhid olması ilə bağlı da məlumat verib. Hatəmxangil müharibə başlayan kimi bir erməni postunun alınmasında iştirak edib. 29 sentyabrda isə Suqovuşan uğrunda gedən döyüşlərdə şəhid olub. Döyüş yoldaşları deyir ki, o ilk ayağından yaralanıb. Amma döyüş meydanını tərk etməyib ki, əskərləri tək qalmasın. Döyüş yoldaşları yarasını sarıyıb. Belə davam edib. Amma növbəti dəfə snayperçi onu başından vurub. Nəşi 44 gün neytral zonada qalıb və zəfər günündən bir gün sonra çıxarılıb. Sonra DİT analizi verilib, 10 gündən sonra analiz təsdiqini tapıb. Nəşi 24 noyabrda gətirilib, 2-ci fəxri xiyabanda dəfn olunub. Zabitimiz şəhid olmadan öncə həyat yoldaşı üçün video lentə alıb və son sözlərini söyləyib. Keçidə hazırıq. Keçirik. İnşallah qələbə bizim olar. Amma işdir şəhid olsam, bilin ki, vətən uğrunda olmuşam. Haqqınızı halal edin. Aytac, səni sevirəm, həmişə də sevmişəm, bunu bil. İnşallah sənin duaların sayəsində sağ qalarım. Keçərik düşmən üzərində qələbə qazanarım. Əgər nəsə olsa, haqqını halal edin. Aytac
Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun BMT-nin baş katibi Antoni Guterres'a ünvanladığı Ermənistanın beynəlxalq hüquqa və 10 noyabr tarixli üç tərəfli bəyanata zidd olaraq sabitliyin pozulmasına yönələn fəaliyyəti barədə məktubu BMT Baş Assambleyasının və Təhlükəsizlik Şurasının sənədi kimi yayılıb. Bu barədə reporta Azərbaycan Xarici İşlər Nazirliyindən məlumat verilib. Məktubda 10 noyabr tarixli üç tərəfli bəyanatdan sonra Azərbaycanın münaqişənin təsirinə məruz qalan bütün ərazilərdə bərpa və reinteqrasiya üzrə geniş miqyaslı işlərə başladığı bir vaxtda Ermənistanın bölgədə sülh, əməkdaşlıq və inkişafın təmin edilməsinə təhdid təşkil edən fəaliyyəti barədə məlumat verilir. Belə ki, Azərbaycanın işğaldan azad olunmuş Xocavənd rayonu ərazisində Ermənistan silahlı qüvvələrinin diversiya təxribat fəaliyyəti qeyd olunaraq Azərbaycanın müvafiq qurumları tərəfindən aparılan antiterror əməliyyatı nəticəsində Ermənistan vətəndaşları olan 62 nəfərdən ibarət diversiya qrupunun üzvlərinin saxlanıldığı bildirilir. Birgə bəyanatın imzalanmasından bir ay keçdikdən sonra Ermənistan silahlı qüvvələrinin Azərbaycanın beynəlxalq tanınmış ərazilərində bu kimi diversiya təxribat fəaliyyətinin Ermənistanın beynəlxalq hüququn prinsiplərini, eləcə də bəyanatla üzərinə götürdüyü öhdəlikləri kobud şəkildə pozmasının sübutu olduğu BMT-nin baş katibinin diqqətinə çatdırılır. Məktubda Ermənistanın Azərbaycan ərazilərində bu kimi sabitliyin pozulmasına yönələn fəaliyyətdən çəkindirilməsi üçün təxirə salınmaz tədbirlərin görülməsi müraciəti əks olunur. Həmçinin bölgədə mehriban qonşuluq münasibətlərinin bərpa olunmasını vəd edən birgə bəyanatın icrasının dəstəklənməsində BMT başda olmaqla beynəlxalq ictimaiyyətin mühüm rolu vurğulanır. Son 25-30 il ərzində məcburi köçkünlər və qaçqınlar arasında həm beynəlxalq təşkilatlar, həm qeyri-hökumət təşkilatları, həm də müxtəlif xarici beynəlxalq təsisatlar, özəl şirkətlər, bu yaxınlarda isə Sosial Təhqiqatlar Mərkəzi tərəfindən sorğular aparılıb. Bu sorğuların yekdil nəticəsinə əsasən deyə bilərik ki, məcburi köçkün və qaçqın soydaşlarımızın mütləq əksəriyyəti öz doğma torpaqlarına qayıtmaq niyyətindədirlər. Report xəbər verir ki, bunu qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri müavini Fuad Hüseynov yeni TV-yə müsahibəsində deyib. O qeyd edib ki, Prezident İlham Əliyevin tapşırığı ilə məcburi köçkünlər arasında hər tərəfli, geniş miqyaslı yeni sorğu keçiriləcək. Bununla bağlı artıq tapşırıqlar verilib. Dövlət Komitəsi olaraq sorğunun anketinə daxil olacaq suallar üzərində işləyirik. Bu sorğu böyük sosioloji tədqiqatın predmetidir. Əsas məqsəd bir tərəfdən məcburi köçkün soydaşlarımızın niyyətini öyrənməkdirsə, digər məqsəd işğaldan azad olunmuş hər bir məntəqə üzrə məcburi köçkün üçün sosial-iqtisadi profil yaratmaqdır. Ermənistan ordusunda müqabiləli hərbi qulluqçularla müqabilələrə xitam verilir. Bu bilgi az xəbər verir ki, məlumata görə Müdafiə Nazirliyi müqabiləli hərbi qulluqçulara bununla bağlı bildiriş göndərib. 8 yanvar tarixindən etibarən onların müqabilələri ləğv ediləcək. Ermənistan Müdafiə Nazirliyindəki mənbə bildirir ki, yeni müqavilələr Qarabağdan çıxarılacaq hərbçilərin müəyyən hissəsi ilə imzalanacaq. Beləliklə, Ermənistan ordusunda hərbi qulluqçuların sayı azalacaq. Bu, Qarabağda Xankəndi, Xocavənd və Xocalıda hələ də qalan erməni silahlı birləşmələrinin tezliklə çıxarılacağı deməkdir. 10 noyabrda imzalanan üç tərəfli razılaşmanın 4-cü maddəsində erməni silahlı birləşmələrinin sülh məramlarının yerləşməsinə paralel olaraq çıxarılacağı əksini tapıb. Lakin razılaşmadan 2 aya qədər vaxt keçməsinə baxmayaraq, bu hələ də reallaşmır. Rəsmi Bakı bununla bağlı qəti mövqeyini ortaya qoyub və gözləntilərə görə 11 yanvarda Moskvada baş tutacaq Azərbaycan prezidenti ilə erməni baş nazirinin görüşündə bu məsələ həll olunmalıdır. Armeniyan Militari Portal Telegram kanalı da bir neçə gün öncə yazırdı ki, yaxın gələcəkdə Ermənistan ordusu Qarabağdan tamamilə çıxarılacaq. Qarabağda yalnız yerli əhali, sülh məramlılar və az sayda erməni qüvvəsi qalacaq. We'll be right back.